Mən 2 ildən çox getdiyimlə məşğulum. Azərbaycanın bayrağını böyük arenalarda olacaq. Faydalı video çəkib paylaşdım. Ancaq 31 dekabr yeni il gecəsi mən zarafatça tort deyib tortun dadına baxdım. Dedim bugün olar. Dedim özümü qəsdən dəli kimi apardım. Və məhz buna görə insanlar mənə təsəvvür edir. Həyat çox maraqlıdır. Mənim adım Əlidir. Soyadım Salam. Yaşasın Azərbaycan, yaşasın bizimkilər. Bütün yaxşılara salam olsun.